Sağa sol verdeyim, geri var ya. Geçer, geçer. Polis şöbəsinin yol polis bölməsi rayonlarda reydlərə başlayıb. Həyata keçirilən tədbirlər zamanı avtomobillərin texniki vəziyyətinə qanundan kənar müdaxilə edən, nəqliyyat vasitələrinin ön, arxa, habelə, yan şüşələrində görməni məhdudlaşdıran vasitələr quraşdıran, sürücülük hüququ olmadan alkoqollu içki qəbul etmiş vəziyyətdə avtomobil idarə edən sürücülər müəyyən edilərək barələrində müvafiq tədbirlər görülüb. Söndür onu. Bak buna bak ha. Bak şunu. Çekme de onu. Hadi çekmiyorum da. Ne çeksen be. Hadi. Toydu ya amma. Ben kaçamam. Yanımda. Söndür sen o sündür. Hadi geçmiş. Ne olur. Çekme de beni. Ver kardeş sen söz çatmıyor. Sen söz çatmıyor. Ne geçin? Sen ben üsteksin. Baba. Ne tabi? Kime tabi? Polis. Polis için saklamışam. Daha bir hatırı neydi? Başını da yapalım. O senetlerim orada. Kan çekme de kaçtı. Valla sındıracağım seni kan. Sen o sındırmazsın. Ey. Tamam Allah. Allah kulak elemedi. Tabi o. Tabi o geldi senetlerim süzdetti. Başını gelişini getirin buradan maaşını. Niye maaşına karşın burada? Niye sen başlasın? Kardeş onu söndür sen Allah'a and veririm. Mən göstərməkdən istəmirəm. İstirahət mövsümü ilə əlaqədar əhalinin bir hissəsi şəxsi nəqliyyat vasitələrindən istifadə edərək istirahət zonalarına yollanırlar. Yol polisi sürücülərə yola çıxarkən daha diqqətli olmağı tövsiyə edib. Götürdüm əlaqə, qoy çəksin onları. Çıxartıyorum. Çıxart onu. Bunu soydu bu plönkandır. Soyuram, Vətəndaşlar yola çıxarkən avtomobillərinin texniki nasazlığını yoxlamalı və yol hərəkəti qaydalarına riayət etməlidirlər. Reyd zamanı 50-dən çox sürücü cərmələnib. Jale Bayramlı, Emin Kerimov, Səs TV, Quba.